Dəyərli izləyicilərim, hamınızı salamlayıram və bugün sizinlə qat-qat xəmirdən külçə hazırlayırıq. Siz də hazırlamaq istəyirsiniz, onda ərzaqlarınızı hazırlayın və mənimlə bir yerdə başlayaq hazırlamağa. Çox da çətin deyil. Unumuzu əliyirik. Ələdiyimiz undan 2 stəkən yarım ayırıb qoyuruq bir qırağa. İndi isə duru hissəsini hazırlayırıq xəmirin. 1 stəkən götürün, içərisində 1 yumurta, 1 çay qaşığı duz, 2 xörək qaşığı bitki yağı, 2 xörək qaşığı sirkə əlavə edin. Sirkəniz 6% deyilsə, 9% deyilsə 1 xörək qaşığı da kifayət edir. Sirkə alma və ya üzüm sirkəsi ola bilər. İndi hamısını yaxşıca qarışdırın. Stəkanın qalan boş hissəsini adi su ilə, soyuq su ilə doldurun. Suyunuz nə qədər soyuq olsa, o qədər yaxşı olar. İndi isə unun bir hissəsini əlavə edirik. Yəni, 3-də 2-sini demək olar, ya 2 stəkan demək olar, yarısını saxlayın. Və hazırladığımız məhlulu buraya əlavə edirik. Qaşıqla yaxşıca qarışdırın. Sonra isə əlimizlə yaxşıca yoğururuq. Əlbəttə ki, unu hissə isə əlavə eləyə. Baxın, ununuz az olsa, ola bilər ki, bir xörək qaşığı masanın üstünə səpələyib, onu masanın üstündə də yoğura bilərsiniz. Xəmirimiz hazırdır. Üstünü örtək və qoyaq bir yarım saat qalsın, dincəlsin. Bu arada xəmir yup-yumuşaq olacaq, ipək kimi. Yəni ki, dığır-dığır arzada heç bir şey olmayacaq. İndi içliyini hazırlayaq. Kartofu əvvəlcədən pişirmişdim. Ona duz, istiyod, sövqünüzə görə hansı istiyoddan istəyirsiniz əlavə edin və yaxşıca əzləşdirək. Üzərinə də bir az şüyüd doğrayaq. Şüyüddən xoşunuz gəlmirsə, soğan qızardıb qoya bilərsiniz. Hər halda bu sizə bağlıdır. Zövqə görə içərisinə nə istəsəz əlavə edə bilərsiniz. Digərini isə şirin eləmək istəyirəm. Kəsmikdən istifadə elədim. Bura hardasa 2 xörək qaşığına yaxın üzüm. Vanil tozu əlavə etdim və 2 çay qaşığı da şəkər əlavə elədim. Qarışdırdım. Xəmirimiz dincəldi. Görürsünüz, yup-yumuşaq oldu. 2 yerə bölürəm. Sonra qalan hissələri də 2 yerə bölürəm. Yəni, 4 gündə malındı. İstəyirsiniz bunu 2 böyük külçə eləyə bilərsiniz, istəyirsiniz 4 ondan kiçik və ya daha kiçik piraşki kimi də eləmək olar. Və indi yağımızı hazırlamalıyıq. Hansı yağdan istifadə edirik? Yağı mütləq əridin. Hansı yağ olursa olsun. Kərə yağı və ya qatışıq yağ, indi hansından kim istifadə edir, kimin nəyə gücü çatırsa. Mən kərə yağını əritdim. Gördüyünüz kimi çox az lazım olacaq. Hardasa bir 50-60 qram çox lazım deyil. Ərinmiş yağınız varsa bir xörək qaşığı kifayət edir. Əritdiniz və onu yaydığınız xəmirin üzərinə çəkirsiniz. 2 qat qatlayaq. Yenə də bura yağ sürtürük. 2 qat qatlayırıq. Bir daha yağ sürtün. 4-də 1 hissəsidir və bunu da, onu da deyim ki, hazırladığımız bu kündələri buzxanaya da qoyub saxlaya bilərsiniz. 3-4 ay sonra lazım olanda götürürsünüz və külçələrinizi hazırlayırsınız. Qonağınız gəldi və özünüzün canınız çəkdi. Yəni, çox rahat xəmirdir. İndi isə mən bunları hazırlayıb kündə halına gətirəcəyəm. İstəyirsiniz 4 günç formaya gətirin, ya kündə halında yumurlayın. Bir paketin içinə qoyuruq, göndəririk soyuducuya və yadımızdan çıxardıq, qoyuruq qalsın orada bir saat. Yaxşıca soyusun, nə qədər çox soyusa, bişəndə onun qatları daha çox aralanır bir-birindən. Digərlərini də eyni üsulla yağladım, soyuducuya yerləşdirdim. Bir saatdan sonra xəmirimi çıxardıram və işləməyə başlayacağım. Xəmiri çıxartdım. Yaydım, ürəyiniz istəyən formada yayın, istəyirsiniz girdə olsun, istəyirsiniz mənimki kimi uzun soğuq olsun.
Kəsmiyi ortasına doldururam və onu belə piraşki kimi görürsüz, çimdikliyə çimdikliyə bükürəm. Lakin bu belə qalmayacaq. Siz onu çimdikləsəz də bərk yenə də açılacaq. Çünki bilirsiniz, kəsmi sobaya girəndə şişir. Şişdikcə də o xəmiri aralayacaq. Mən o formanı almaq istəyirəm. Bu isə kartofla elədiyimdir. Kartofla əlbəttə ki, o cürə olmur. Necə çimdikləsəz elə də qalacaq. Mən isə bir forma verim buna. Baxın, beləliklə qıraqlarından bir kəsi yatıram və onu elə bil ki, hörük kimi eləyəcəm üstünə. Uclarını içəri qatlayıram baş tərəflərdən və bir-birinin üstünə gətirmək şərti ilə hər zolağı ortalığa gətirirəm. Əlbəttə, bişən vaxtı biraz şişəcək, lakin açılmayacaq və dağılmayacaq. Birini bu formada, birini digər formada hazırlayıram. Kartof nə qədər çox, məsələn, üstü açılsa, qızarsa, daha ləzzətli olacaq. Onu da qeyd edeyim sizə. Beləliklə, üzərinə heç bir şey çəkmədən, yəni yumurta çəkmiri qatıq, yağ çəkə bilərsiniz. Nə qədər çox yağı vursanız üstünə, o qədər qatları daha xırçıltılı olacaq. Və 20 dəqiqə mən bişirdim, 20 dəqiqəyə hazır oldu. İndi isə istəyirəm qulaq asasız necə xırçıldayır, görəsiz necə qat-qatdır. Çox rahat xəmirdir, ürəyiniz istəyən vaxtı götürüb hazırlayıb masaya verə bilərsiniz və ya soyuducuda saxlayıb sonra hazırlaya bilərsiniz. İşidirsiniz necə xırçıldayır və qatlar da yəqin ki, hamınıza yaxşıca görünür. Həm altı, həm üstü gözəl pişir. İçliyi isə ürəyiniz istəyən kimi dəyişə bilərsiniz. Siz də bişirin, nuşu canlıqla yeyin, süfrənizdən bərəkət, ürəyinizdən sevgi, gözlərinizdən sevinc əskeriyə olmasın. Sağ olun, sağlıqla qalın, gələn videolarda görüşənə qədər. Xudafiz mənim əzizlərim.